Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində, çox gözəl bir yerdə, Prospekt yolunun kənarında, Xırdalanın giriş hissəsində yerləşir, qazlı qubzalı bir binadayıq. Ümumi sahəsi 63 kvadratdır. Giriş hissə istipol yığılıbdır. Santar qovşağıdır, geniş bir santar qovşağı var. Burada böyle bir yatak otağı var. Yatak otağından balkona çıkış da var. Böyle bir balkon var. Güzel təmir ediblər. Kötara düzelme bir mənzildi. Burada ise böyle bir konak otağı var. Burada ise böyle bir mətbəx yığılıbdır. Bu evin qiyməti 58.500 manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər, sağ olun.